Hörmətli izləyicilər, bura Şağanda yerləşən Qarabağ müharibəsi iştirakçılarının, veteranlarının, əlillərinin gəldiyi pansiyonatdır. Burada müalicə olunduğu pansiyonatdır, dincəldiyi pansiyonatdır. Bu pansiyonatın şəraiti ilə tanış olaq. Bura bu otağın heç pərdəsidir, iplə bağlayıblar, pis gündə. Gecə qaranlıqda yatmışıq, bax, işıq yoxdur burada. Bu gecə burada qaranlıqda işığı qoy yandırım, söndürüm, görək yanır mı? Baxın, işıq yox. Rozetkalar, bax, bu gündə. Bu, Sovetin dövründən qalan atablinyadır. Bu pastelin günüdür. Pastel nə gündə? Heç adam istəmirsən ki, ora yaxın durasan. Çox bərbad bir vəziyyətdə. Bu stolun bu gündə, stol bu gündədir. Oturmuşuq. Kravatın üstündə şifanel yox. Bax, bu stol nə gündədir? Gətirdiyimiz veşləri yığmışıq yerə. Şifanel zat heç nə yox. Yeməkləri bəlkə Allahım. Dəsmal yox, əl üz dəsmalı yox, heç nə yox. Pis bir vəziyyətdə. Bax, bax, bura. İndi... Bura şükürəndir. Bura hələ min şükür. Bura yaxşıdır. Gəlin, baxın, burada hamamı. Buranın kaldorun işi yanır. Burada hamamdır. Bax, nə vəziyyətdə. Nə vəziyyətdədir hamam. Biz tabaqdan yarım çıxı edirik. Bu hamamın, bura hamam tualetdir. Gördüyünüz kimi qapısı yoxdur. Qapı yoxdur. Qapı deyil, qırılıqdır. Söküklər divara. Burada. Bax, burada bu qapısız hamam tualet. Bəli, mən birinci dəfədir görürəm. Bax, bu da bunun o vəziyyəti. Bax. Suyu untasa vidrə ilə dökülür. Untas da işləmir. Bax, bu da onların krantları. Bu da bu hamamı. Sahil baba yetim, buradan xəbər yoxdur, hər nəyisə. Hə. Bax. Nə bilim, xəbər, necə nə xəbər yoxdur. Burada bu hamam tualetin günü. Yuxarıdan da su tökülür adam başına. Yuxarki mərtəbədən. Aşağıda da başıq saat heç nə işləmir, unutas işləmir. Tualetin də qapısı yoxdur. Qapısız. Qapını çıxardıqlar, sökülüklər, bax, divara. Divardadır qapı. Çox pis bir vəziyyətdədir. Biz dünən gəlmişik bura. Yarımçıq çıxıb gedir. Dünən bizi bura aformit ediblər. Biz yarımçıq çıxıb gedirik evə. Çünki burada insan yaşamaz. Burada heç 10 gündür. Yəni, 10 eliflər, əvvəllər 18 günü idi. İndi də eliflər 10 gün. Heç 18 gün adama 18 il gələr bu şəraitdə. Bəlkə də türmə bundan yaxşıdır. Dünənlərə aformit olmuş o, bugünlər çıxıb gedirik evə.